Bir dil ki gam düçar ola. Ağlar, ağlamaz. Mən nə bilim haymışdı. Enduhi qüsse yarı ola. Ağlar, ağlamaz. Qurban olun Mirzə. Mənim belə şeylərdən başım çıxmaz. Bir savad. Avam adamım da. Doğrudur, avamsın. Bunlar güzel sözlerdi. Ged oğlunu oxut. Qoy belə belə şeylərdən ləzzət alsın. Rüşvət verirsən? O biri mirzələr alırlar axı. Rüşvət almaq, adamı qorxaq, gözü kölgəliyə. Nə lazım? Ayda 25 manat məvacibim var da başımdan girib ayağımdan çıxır. Xoş getdi.